Növbəti materialımız hər birimizin dadına bələd olduğumuz dönərlərdəndir. Hətta bəzilərinin gündəlik qida rasyonunda təəssüf ki, olmazsa olmaza çevrilib bu fast food. Niyə təəssüf dedik? Çünki dönərin mədə doyurmaqdan başqa orqanizmə bir faydası yoxdur. O zaman zərərləri nədən ibarətdir? Bu mövzu ilə əlaqədar bənzər sualların cavabı növbəti video materialda aydın olacaq. Şəhərdə, ələxsus da mərkəzi hissədə demək olar ki, hər addım başı dönər satışına rast gəlmək olur. Xüsusən, işə oturaq olmayanların müraciət etdiyi bu qida tərkibi düzgün hazırlanmadığı təqdirdə insan orqanizmi üçün təhlükəli ola bilər. Odur ki, dönərin saxlanma və hazırlanma şəraitinə xüsusi nəzarət olunmalıdır. Allıq özümüzə də allıq, arada uşağa da allıq, amma bir problem hələ olmayıbdır. Alanda da diqqət edirik, yəni sanitarına, təmizliyinə, elə şey, yəni diqqət edirik. Dönər xoşduram, tez-tez alıram. Ən çox yediyim yeməklərdən biridir. Ən çox içindəkilərin təz olduğunu, olmadığını fikir verirəm. Mən adətən almıram, uşaq istəyəndə tanıdığım obyektlərdən alıram qızım. Ətin köhnə olmamağına, natəmiz olmamağına obyektim, bunlara xüsusilə diqqət göstərirəm. Yəni dediyim kimi də xüsusi yerlərdən alırıq, tanıdığımız, bildiyimiz. Çəkilişimiz zamanı şəhərdə fəaliyyət göstərən bir sıra dönər satışı məntəqələrində olduq. Dönərin əsas hissəsini ət təşkil etdiyi üçün məhsulun haradan və necə alındığı kimi məsələləri araşdırdıq. Satış məntəqələrindən bildirildi ki, istifadə olunan ətlərin hər birinin arayışı var və məkan gigiyenik normalara cavab verir. Lakin bəzi məntəqələrin sahibləri arayışları nədənsə üzə çıxarmadı. Ətimizin təmiz olmağına 100% yenə də sertifikatı göstərirəm. Bu bizim sertifikatdır. Narahat olmağa heç bir lüzum yoxdur, əsas yoxdur. Ətimiz bu Bakı şəhərindən gəlir, kilo 7 manatdan alınır. Bu bizim biz kiloyunu 15 manat alırıq, özümüz hazırlayırıq. Əti təbii ki, biz halal şeydən, produksiyadan alırıq. Əlimizdə hər bir sertifikatı vardır. Ətin qiymətini mən onu açıqlaya bilmərəm. Sertifikatı təbii ki, dediyim kimi, bu dəqiqə yəni hal-hazırda elə bir şey momentim yoxdur. Siz prosedə deyirsiniz ki, vaxtımız dediyim kimi qısadır. Ona bağlı qısa bir açıqlama istədim sizin üçün verim. Mal ətimiz bağmandan alırıq, qəssafdan. Özümüz hazırlayırıq. Töyüq ətini də təbii, təmiz ət, halal ət alırıq. Özümüz burada bastırmasını edirik, bastırırıq, hazırlayırıq və özümüz də vururuq işə. Sertifikatımız da var. Məntəqələrə ət gətirən şəxslər bildirir ki, dönər üçün istifadə edilən mal və toyuq ətinə olan ehtiyac həm yerli, həm də xarici bazar hesabına ödənir. Əsasən yerli məhsullara üstünlük veririk, yəni halallığına, paçlığına, təmizliyinə görə. Digər belə deyək, ölkələrdən ilə gələn məhsullar, elə onların da həm halallığı olur, indi tam hər birinə zəmanət verə bilməsək də əksəriyyəti halal olur. Qiymətlər stabil olaraq bir növdür. 7 manatdan başlayır, 8 manat 50 qəpiyə qədər, məsələn, tövq ətinin qiyməti var. Mal əti də 13 manat 50 qəpiyədən 16 manata qədər. Sertifikatımız da var, yəni görmək istəsəz. Yəni burada qeyd olunan təmizliyi, paçlığı, yəni qida təhlükəsizliyindən də belə deyək, icazəlidir. Həkimlər tövsiyə edir ki, insanlar məcbur qalmadıqları müddətcə bu cür ayaqüstü qidalara üstünlük verməsinlər. Bu, onlarda mədə bağırsaq xəstəliklərinə yol açmaqla yanaşı, qara ciyərə də gücdən salır. Eyni zamanda qızarmış, yandırılmış ət sağlamlıq üçün təhlükə mənbəyi olmaqla zəhərlənmə hallarına da gətirib çıxara bilər. Amma məsləhət bilərdim ki, bütün əhaliyə ki, belə şeylərdən istifadəni, yəni dönərdən istifadəni mümkün qədər azaltsınlar. Çünki çöl yeməkləri bədəndə allergiyalar da verə bilər, bağırsaq pozunluqları verə bilər, zəhərlənmələr verə bilər, qastrit verə bilər, bəzən elə hallarda ola bilər, hipoasitni qastritlər var ki, turşuluq az olan adamlarda görürsünüz ki, infeksiyalar özlərinə yer tapırlar, sonra gələcəkdə ciddi pozunluqlar verə bilər. Belə hallar olur, ayda olur, bəzən 3, bəzən 4, bəzən hətta yay vaxtı daha çox ola bilir, 5-10-a qədər qalxa bilir. Dönərlərdən başqa, bəzən başqa pidədir, nədir, bax, belə bir yeməklərdə olur, yeyirlər, gəlirlər, bax, o da təsir göstərir. Ona görə də məsləhət bilərdim ki, belə yeməklərdən, çöl yeməklərindən uzaqlaşsınlar. Qida Təhlükəsizliyi Agentliyinin Gəncə Regional Bölməsindən bildirilib ki, bu xüsusda planlı yoxlamalar və monitorinqlər mütəmadi olaraq keçirilir. Ancaq burada alıcıların da üzərinə məsuliyyət düşür. İstehlakçılar restoran və dönərxanalardan sertifikat tələb etməkdən çəkinməməlidir. Dönər alarkən onu hazırlayan şəxsin əlcəkdən istifadə edib-etmədiyinə də diqqət etmək lazımdır.
nəzarət tədbirləri zamanı tərəfimizdən istər mal əti, istər töyüq ətidən hazırlanmış dönərlərə qida təhlükəsizliyi agentliyi tərəfindən verilmiş ekspertiza aktına əsasən baytarlıq arayışı tələb olunur. Bundan əlavə sanitar qaydalarına əməl olunması, işçi heyətin tibbi müayinədən mütəmadi keçməsi, dönərlərin saxlanma qaydalarına əməl olub olunmaması tələb olunur. Mən bu çəkilişdən istifadə edərək vətəndaşlarımızın nəzərinə çatdırmaq istərdim ki, dönərxanalarda əsaslı nöqsanlar rast gələrsə də, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağırış mərkəzinə müraciət edə bilərlər. İstənilən qidanı alarkən tanıdığınız, keyfiyyətinə əmin olduğunuz məkandan almaq məsləhətdir. O ki, qaldı dönərlərə, yaxşı olar ki, acından başınız dönəndə əliniz çatacağı yeganə qida olarsa dadın, əks təqdirdə əsla. Çünki can cahana bir dəfə gəlir. Ayşə Rızayeva, Ceyhun Elbrusoğlu, Elçin Rəhimoğlu, Gəncə.